Çox minnətdarım. Buyurun, burada əyləşin Elzi xanım. Rahat deyilsiniz? Yaxşı, gəlin, gəlin, gəlin. Yox, yox, rahatdır mənim üçün. Sadəcə öz yerimə. Yox, narahat olun, yox. Mən hamınızı görmək istəyirəm, ona görə belə daha rahatdır. Diqqətinə görə, sağ olun. Siz sağ olun. İlham bəy, istəyirdim ki, Natəva xanımla da danışaq. Natəva xanım necə, kaprizli insandı mı, problem oldu mu sizə? Bax, Elzi xanımla deyiz, rahat işlədiniz, Ağa Mirzə bəyə rahat işlədiniz. Ümumiyyətlə, belə deyim də, Natəvan həbibi, yəni bunu mən bu insanı müğənni kimi tanıyırdım, gözəl də mahnıları var, amma öz təsəvvürümdə həmişə biraz o kaketka deyirlər. O tipdə bir adam kimi tanımışam ki, biraz. Amma yox, əksinə. Biz, yəni, film tam birinci siyomka günümüzdə də, çəkim günümüzdə başlayanda 10-15 dəqiqə bizim diskussiyamız oldu başa-baş. Ondan sonra o insan, yəni, doğrudan da məni təəccübləndirməyə başladı. Çox istedadlı, çox bacarıqlı. Tez qavrayan, yəni özün tapa bildi filmdə. Əslində bizim obrazda, yəni Natəvana uyğun gəlir. Hər kəsə uyğun uydu. Natəvana uyğun gəlir. Niyə? Çünki orada da biraz kənd oğlanı Hozu, şəhər qızı. Biraz fərqli tipajlardır. Və Natəvan özünü orada doğrudan da yaxşı tapdı. Məncə çox yaxşı oynayıb, bəyənirəm şəxsən mən. Baxanlar da çoxsu bəyənir. Düzdür, çox adam təsəvvüründə elə fikirləşir ki, Natəvan Həbibi bu rolda, amma doğrudan da filmə baxanlar özləri də görəcəklər ki, yəni Natəvan Həbibi işinin öhdəsindən gəlib. İşinin maraq oldu, maraq oldu. Gəlin, bir trailerimiz də var, sizi yerləşdirmiş səhvələr. Teaser ola bilər. Teaser. O dillərdən başına çıxmır, dədə oğlardan. Aha, gəlin, baxaq. Bəli, mən fikir verdim ki, bu filmdə o qədər belə səhnələr var ki, bunlar hamısı kaskadiyarlarda yoxsa necə? Baxın, indi oradan danışmaq istəyirəm. Mən elə bütün o uşaqlara da, hamısına təşəkkürünü bildirir və etibara da təşəkkür edirəm. Və qeyd eləməsəm, bunlar ümumiyyətlə dünya çempionlarıdır çoxsu, kapiyera üzrə, kapiyera oynayanlardır. Orada o sillə vururam. Ona üçün düşmək, yəni problem deyil. Ona sillə vururam, yəni... Ən azı, nə qədər vurdum? Mən elə o silləri görəndə Böyük Dayaq filmi yadıma düşdü. Bu da aktör demişdi ki, özü. Həsən, Allah rəhmət eləsin, Həsən Məmmədov. Ələskər, Ələkər. Ələkər, onu şafalar var. Deyib ki, sən mənə burada doğru şillə vur da.
Amma mən də deyirəm ki, yaxın şillə doğrudur. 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 Bir neçə dəfə vurdum, 10-15 dəfə vurdum da. Niyə elə o çıxdı? Dubllar. İndi çünki bu sonradan o dava var axı 3 nəfər də üstümə gəlir orada. Onlar nə ola bilsin nəsə alınır və bir dəfə texniki problem olur, bir dəfə aktyorda problem olur belə. Amma hər dəfə də real da oradan var. Doğrusu. Mən bir söz deyim. Yəni mənə lazım olan, yəni silləni almışdım. Yəni demək olar ki, bir yoxsa 2 də aldım. Amma ki onlar özləri yəni deyirdim ehtiyac yoxdur da, prosto vura bilərsən. Amma özləri istəyirdilər ki, onlar da deyirdilər ki, vur, qorxma. O təbii filmdə bir dənə də yer var, Elsəvər bizim aktyor. Orada sonda bir yer var ki, gəlib yıxılmalılar. Bayaq burda dedi. Mən onu qıraqda çəkdim, ona dedim ki, Elsəvər, musiqiçilər dayanıb üstlük. Dedim onların xəbəri olmasın, gəlib onların arasından keçəndə itələ onları qoy yıxılsınlar. Yəni bunu qabaqcadan desəm, istər-istəməz özün yığışdıracaq bu. Amma o gəldi doğrudan hazırlıqlı deyil. Orada bir oğlan var. Orada balaca bir oğlan var. Maşallah, Allah saxlasın. Onu elə dartırsan ki, ay Məcid. Elza xanımla Ağamıza bəy nəvələridir. Nəvələri. Kərimdir, amma həyatda mənim oğlumdur. Allah saxlasın. Düzdür, filmdə biraz da bizi yaşlaşdırıblar. Mənim də o vədə nəvəm yoxdur. Aha. Amma ki, ev yox, deyirəm, yenə də deyirəm. İnşallah. Bugün də mən bu rolü yaradaram. Mən səhərsi gün bir yaşım, yəni ki, yaşımdan daha bir cavan, yəni ki, şıltab bir rolu da mən yaradarım. Yəni ki, Nəsibə Zeynalov elə cavan gözəl unutulmaz aktyorlarımız, aktrisalarımız cavan yaşlarından yaşlı obrazı yaradıb da. Elza xanım, var mı istədiyiniz bax bir obraz, bir rol? Valla, mən, bilirsiniz necə? Mən çox böyük arzusundayam ki, misal üçün, bizim Bəstəkarlar İttifaqının sədri Firəngiz xanım Əlizadə, dünya şöhrətli bəstəkarımız, O, hər zaman, yəni, ümumiyyətlə, çox insanlar, hər zaman belə mənim həyatımdan, azdan, çoxdan insanlar bilirlər də, fikirləşirlər ki, Allah rəhmət eləsin, unudulmaz rejissorumuz Vaqif İbrahim oğlu. Allah rəhmət eləsin. Dedik ki, misal üçün, vaxt olsa sənin özündən film çəkilə bilər. Çünki, ümumiyyətlə, həm mənə, həm də musiqilərimə, yəni ki, musiqilərə deyir, bir var ki, senari yazırsan, ona musiqi axtarırsan. Bir də var ki, musiqi sənə özü senari verir. Yəni ki, bizim bir rejissorumuz rəhmətə getdi, Allah rəhmət eləsin. Tofiq müəllim. Tofiq İsmailov. Allah onu rəhmət eləsin. Mənim özümdən, yəni necə ki, Alla Pugaçova özü filmi var idi. Jeşli Qatropayot. Onun üçün çəkməyib. Bax, elə bir film, neçə rejissorlar özləri mənə deyirlər ki, yəni çünki mənim uşaqlıqdan bəri, mənim həyatım o qədər ki, necə deyərlər, elə bu filmlər hamısı həyatdan götürülür. Viktor Hüqonun bu yaxında Səfirlər əsərini oxuyuram. Baxıram, görürəm elə adi bir qadının həyatıdır da. Bu yazıb, bu da acınacaqlı həyatdır. İndi bunu gözəl qələmə alıb, dahi Viktor Hüqonu dahi əsəri, səfirlər əsəri olur. Misal üçün, elə biz qadınları, bizim insanların həyatımız hərəsi bir dahiyanı, bir əsərdir. Hərəsi bir filmdir. Hərəsi bir filmdir, kinodur. İndi mən indi həyatda belə seçilmişəm, nə mənada, çox insanlar, mən də onların bir... Seçilmişlərdən siz, bəli. İndi mənim həyatımda doğrudan da, əgər rejissor otursa, uşaqlığımdan bəri bu vaxta qədər yazsa, orada faciə də var, gözəl gün də var, komediya da var, necə deyər, ağlamalı gün də var, gülməli gün də var. İndi mənim üçün rolum böyük kiçik yoxdur. Hətta mənə, misal üçün, bizim filmdə bir səhnədə olmalıydı. Mənə, misal üçün, bunlar dedilər, misal üçün, çəkindilər də məni, lap o dərinliyə, quyunun dərinliyinə salmağa. Mən dedim ki, necə ki, o tənha filmində mənə rejissor demişdi ki, o toyuqlara dən ver. Mən demişdim, mən çəkiliş vaxtı gördüm, inək var orada. Dedim, mən istəyirəm inəyi sağam. Halbuki mənim tənha klipim, inək sağan klip kimi yadda qaldı. Dedim, sağa bilərsən. Dedim, mən sağaram, hə. İndi mənə... Məcid mənə dedi ki, o toy səhnəsində bir səhnə var, onu mən demirəm ki, Allah qoysa onu biz həyata keçirdərik. Dedim, hə, lap yaxşı, mən bunu belə edərəm və mən bunu belə edərəm, belə edərəm. Özü xan, belə edərsiniz, belə edərsiniz. Çünki mən orada sənət görürəm, edərəm. Özü xan, deyir, mən dedirəm. Özü xan, doğrudan eləyərsiniz onu, deyir, hə. Onu etmədik. İnşallah. Amma mən belə anladım ki, hozu 2 gəlir. İnşallah bundan sonra. Allah qoysa, inşallah yayda hal-hazırda planımız var. Yəni, inşallah. Ağa Mirzə bəy, yəqin ki, o filmdə... Mütülər. Mütülər bəhbər bəhbər. Zor düşməz. Sonra başqa bir film olar. Başqa olar. Amma çəkiləcəksiniz, Ağa Mirzə bəy. İnşallah, Allah qoysa. İnşallah. Yəni, təklif olsa, çəkiləcəksiniz. Allah deyən olsa, inşallah. Təklif olsa deyəndə, Allahın üçün məhlində filmə başlasaq, indidən deyirəm ki, Ağa Mirzə müəllim, Elza xanım, oradasınız. İlhan bəy, sizin də sözünüz, fikriniz buyurun, sonuncu. Mən sizə təşəkkürümü bildirirəm, dəvət elədiyiniz üçün, dəstək olduğunuz üçün. Bir də onu deyə bilərəm ki, aprelin 13-dən etibarən, yəni ailəli, uşaqlı bir yerdə və
belə deyim, 70 dəqiqə rahat dincələ biləcəyimiz bir film gəlir. Buyurun, gedin, baxın, kinoteatrlarda olacaq. Xoş istirahətlər. Mütləq hamımız getməliyik, dəstək olmalıyıq və bilet alıb gedək. Dəvətinə yox. Yəni çağırarıq. Hə, qalmayıb, qalmayıb, hə? Alıblar. Var, var. Narahat. Saxlayıb bir az, saxlayıb. Var. İnşallah. Məsələn, arzuyum ki... Fondda saxlamışam öz fondumda. Arzuyum ki, salonda yer olmasın. Yəni, maşallah, İnşallah. Orada çox sən tamaşaçın olsun ki, İnşallah. Və borclarımı da qaytarasan. Gələn filmin içində qırağa pul saxlayarsan, Elza xanım çəkiləcək. Yəni, yaxşı qanarı lazım. Ağa bizə və yaxşı qanarı lazımdır. Sözsüz şey, təkmilləşdikcə, hər şey yaxşıya doğru getdikcə, həm pul da artır, həm potensial da artır. Bütün imkanlar artır. İnşallah, tək Allah xeyir versin. Sən inşallah bütün borclarını qaytaracaqsan. İnşallah. Bir borcdan başqa. Ananın borcunu qaytara bilməyəcəksən. Heç vaxt. Allah ona can sağlar. Amin. Allah qorusun. Və mən arzularım ki, sonda arzularım ki, Məcid, sən, bax, maşallah, ilk işində əminəm ki, çox gözəl və uğurlu alınıb. Elə filmlər olsun ki, Hozu 2, Hozu 3, ondan sonra da aktyorlar özləri istəsin ki, Məcid bizi dəvət eləsin. Mən inanıram ki, yəni, bu olacaq. İnşallah. Bu nə vaxtsa olacaq. Çünki mən bir şeyə inanmasam, ömür boyu addım atmıram o işə. Mən inanıram ki, olacaq. Bəli, Məcid, mən əvvəlcə, mən sizə də təşəkkür edirəm. Bizim bütün burada texniki heyətə də əziyyət çəkən hər kəsə təşəkkürümü bildirirəm. O biri tərəfdə, bəli, Arzu xanım var, Mintac var, qızlar var orada, hamısında da burada Ayşə Gülü var, salamlayırıq hamısını və hamısına dərin təşəkkürümüzü bildiririk, sağ olun, var olun. Çox sağ olun, çox minnətdarım gəldiyinizə görə, çox sağ olun. Oyun olsun ki, sən... Vətəpərvər mövzuda da filmlər çəkəcək. İnşallah. Bunu ki, başlamışsınız, yəqin ki, bu davam edəcək. Və elə indi mənim bir musiqim var, Göyçədənəm. Gözəl bir musiqidir, aranjman da edib Emil Əfrasiyab. Və mən də məmnuniyyətlə bundan sonra qəşən senaryo filmlərində mən söz verirəm ki, çəkilərəm. İnşallah. Sağ olun, Zəxan. Təşəkkür edirəm. Çox sağ olun, uğurlar və hamımız ayın 12-sindən kinoteatrlara olacaq və Hozuya baxacaq. Bəli, Hozu filmi. Əziz tamaşaçılarımız, bugün sizinlə sağollaşıram. İnşallah yenidən görüşmək ümidi ilə və əlbəttə ki, Elza xanım gözəl ifasını işləyik. Buyurun. Çadana